tehlikeler aşkar etdiyimiz zaman, eğer ki yaxın bir kısa bir müddətdə əmələ gəlibsə, biz konservativ metodla bunu aradan qaldıra bilirik. Estrogen tərkibli gellərlə tam bu problemi çözdürük. Amma əgər 2-3 aydan artıqdırsa artıq sinikiyanın əmələ gəlməsi, biz burada mütləq şəkildə cərrahi əməliyyatla, yəni bu problemi aradan götürürük. Əlbəttə, cərrahi əməliyyat etdiyimiz zaman uşaqlarda bu psixoloji travma olmasın deyə mütləq anesteziya altında aparılır. Əlbəttə, valideynlərin iştirakı ilə çalışırıq bunu edək ki, uşaqlar yəni rahat olsun deyə 2-3 yaşlarda daha çox müraciət olunur bu baxımdan, yəni bu patientlər. Fuad doktor, istəyirəm ki, sizlə də biraz söhbət edək. Bugün düşünürəm ki, böyrəkdə istərsə də CD kisəsində yaranmış daşlar, bu çox böyük bir, qlobal bir problemdir. Və biz bilirik ki, burada irsi faktor var, burada iqlim amilləri, şərait var, qidamız daxildir və ən əsası da sularda, təbii ki, sularımız çox biraz dedikdə, yəni yetərincə ağırdır və istər-istəməz bütün bunları sadaladığımız təqdirdə yetərincə səbəb var ki, böyrəklərdə, sidik hissəsində daşlar yaransın. Bunun fonda daha başqa problemlər ola bilərmi? Başqa səbəblər daha çox heyvanı mənşəli proteinlərin qəbul edilməsi, az hərəkət etmək, artıq çəkidən, əziyyət çəkən insanlarda daha çox böyrək daşı görülməkdədir. Bundan başqa bir çox hormonal və metabolik pozğunluqların olması, xüsusən də podagra xəstəliyi kimi, kalsium, vitamin D mübadiləsinin pozulması kimi xəstəliklərdə də böyrək daşı görülməkdədir. Hər halda bizim ağrı hissimiz olmadan biz həkimə heç bir zaman getmirik. Ən son aşamada xəstələr gəlirlər xəstəxanaya. Bəzən ola bilərmi ki, gizli şəkildə artıq yavaş-yavaş daşlar kristallaşsın və yaxud da ki, böyüsün? Bəzən elə xəstələr gəlir ki, böyrəkdə artıq 4-5 santimə qədər böyümüş daşlar olur. Artıq bu xəstələrdə böyrək çatışmazlığı hatta əmələ gələ bilər. Bu halda nə edirsiniz siz? Bunun fonunda əgər böyrək çatışmazlığı əmələ gəlmişsə, ancaq nefrektomiya, yəni böyrəyin xaric edilməsi ilə sonuçlana bilər bu proses. Bəs müalicəsi, onun hansısa bir... Müalicə, yəni böyrəyin əvvəlcə funksiyalarına baxmaq lazımdır böyrək böyük daşlarında. Əgər böyrək çalışırsa, bu zaman 2 santimdən böyük daşlarda perkutan nefolitotomiya dediyimiz böyrəyin xəstənin bel nahiyyəsində 1 santim kəsə aparılaraq qapalı yolla lazer yöntəmi ilə daşlar xaric edilir. Dəyərli izləyicilərimiz, diqqətiniz bizdə olsun. Əgər əlavə suallarınız olarsa, bizimlə əlaqə saxlaya bilərsiniz. Biz bugün həm böyrəkdə və sidik yollarında yaranmış daşlardan danışırıq və ilk dəfə olaraq proqramımızda uşaq ginekoloqu dəvət olunub və biz bugün uşaqlarda, yəni qız övladlarımızda yaranmış problemlərdən danışırıq. Geri gəlmiş ki, uşaqlarda, daha doğrusu qız uşaqlarımızda genital sistemində daha hansı anomaliyalarla rastlaşmışsınız? Ümumiyyətlə, anomaliyalarla bizə sonsuzluqla müraciət edən xanımlar arasında hər 3 xanımdan, yəni statistik göstəricilərə görə, hər 3 xanımdan birində biz anomaliya aşkar edirik. Və hamiləliyi sonlandıra bilməyən xanımlar içində də hər 6 xanımdan, yəni bu göstəricilərdə birində anomaliya aşkar olunur. Ümumiyyətlə, embrional dövrdə, yəni ana bətnində bu qız uşaqlarının inkişafı zamanı müəyyən bir ekstragenital xəstəliklər, intoksikasiyalar, bir sıra keçirilmiş digər, yəni burada infeksiyon xəstəliklər belə səbəb ola bilir ki, bir inkişaf ləngiməsi olsun. Adətən paramezonefral axacaqların, yəni kaudal hissəsindən, birləşməsindən görüntülərdə istərdim görüntüləri göstərək. Buyurun, yaxınlaşın monitora. Burada paramezonefral, yəni axacaqların kaudal hissəsi birləşdiyi zaman, belə deyək ki, uşaqlıq yolu, uşaqlıq formalaşır. Lakin burada hər hansı müxtəlif səbəblərdən bir əngəl yaranarsa, bu Miller axacaqlarının, yəni inkişaf ləngiməsi olarsa, bu zaman inkişafdan qalma halı yaşanır. Burada bu şəkildə göründüyü kimi Mayer-Rokitans-Hauser sindromudur ki, bu zaman uşaqlıq və uşaqlıq yolunun anomaliyası müşahidə olunur. Yəni, normal halda uşaqlıq və uşaqlıq yolu normal olmalıdır, burada isə yoxdur. Və biz bunu adətən 16-17 yaşlarda valideynlər müraciət edir ki, qızlarda, yəni 13-14 yaşlarında yəni adət formalaşmalıdır. Bu qız uşağında niyə adət yoxdur, menstruasiya görmür qızlar. Və biz bunu müayinə zamanı, əlbəttə qız uşaqlarının xüsusi müayinə qaydası var. Və bu zaman, bu müayinə zamanı rektabdominal bimanual müayinə apardığımız zaman və transabdominal ginekoloji ultrason müayinəsi ilə bunu aşkar edirik və uşaqlığın və uşaqlıq yolunun aplaziyasını.
Əlbəttə, uşaqlıq yolunun aplaziyası zamanı burada kalp elongatorlardan istifadə edərək konservativ metodla bunu aradan qaldırmaq olur. Amma bu hər zaman uğurla nəticələnmədiyi üçün kalpopayez əməliyyatı ilə bunu icra edə bilirik. Lakin uşaqlığın olmaması bu əlbəttə ki, yəni bu qız uşağının çox təəssüflər olsun ki, gələcəkdə yəni ana olması çətin, yəni mümkün deyil. Bundan əlavə uşaqlığın anomaliyaları arasında biz digər görüntüdə görərik ki, uşaqlığın bir sıra digər anomaliyaları vardır ki, bu həmin dediyimiz profildən görünüşüdür. Meyer-Rokitans Küsterhauser sindromudur. Bu bəzən yeri gəlmişkən onu da deyim ki, uroloji anomaliyalarla birlikdə də rast gəlinə bilir. Digər görüntümüzü alaq, uşaqlığın bir sıra anomaliyaları vardır ki, bu birinci şəklimiz normal görüntüdür. Artıq digər